Kanalımızdan hər kəs Allah'ın salamı olsun. Bugün mən sizə həm saç boyası qoyacağım, həm də saç boyası qoyacağım. Necə etmək lazımdır ki, effekti gözəl alınsın və saç dibiniz möhkəm olsun deyə onu paylaşmaq istəyirəm. Həmişəki kimi hər dəfəsində bir rəng istifadə edirəm ki, izləyicilərim də onu görsün. Bu dəfə bu rənglərdən istifadə etdim. Yəni, qarışıq bir rənglərdən gördüyünüz kimi siz istədiyiniz rəngi saçınıza uyğun olaq bir karabqasına və yaxud da iki karabqasından istifadə edə bilərsiniz. Mən keçən dəfə səhv etməmsə paletini istifadə etmişdim. Bu dəfə də bundan istifadə etdim. Hər dəfəsində birindən istifadə etməklə sizlər üçün paylaşacağım ki, necə edirsiniz. Və demək olar ki, hamısının hazırlanma qaydası eynidir və indi isə necə düzəldik, onu sizlər üçün paylaşacağım. Təbii ki, də bunu ev şəraitində etmək üçün, izləyicilərim üçün paylaşıram ki, istəyən, məsələn, işləyən belə deyə xanımlarımız, əgər salona gedə bilmirlərsə, o zaman özləri evdə öz saçlarına belə bu şəkildə kraska qoya bilərlər. Məni izləyən, kanalımı izləyən, bəyənən, yorum yazan, dəstək olan hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalımla demək istəyirəm ki, əgər siz mənə dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürlər. Görürsünüz, mən yavaş-yavaş bunu içərisindən çıxardıram və əgər təbii ki, də İlk dəfə də saç boyası alırsınızsa, o zaman onun əksər saç boyasının içərisində belə bir çağız olur ki, onu biz necə istifadə etməliyik ki, onlar görsünüz şəkildə görünür. Əvvəlcə əlcəyi taxıq, indi mən sizə göstərəcəm. Bu əlcəkdir. İstəsəniz hər iki əlinizə taxıb istifadə edə bilərsiniz. İstəsəniz bir əlinizə taxa bilərsiniz, beyni isə daha sonra istifadə edə bilərsiniz. Və bunu da əlavə edik daha sonra. Bunun içərisində istəsəniz, içərisində o kremi dökə bilərsiniz. Amma mən hər ikisini də qabın içərisində əlavə etdim. Həm bunu, həm onu. Amma digər o balaca olan şampununu isə, şampun deyil, yəni balzamı isə, onu mən saxladım balaca paçıqada olan və onu isə saçımızı tam şəkildə yuduqdan sonra balzamı istifadə edik. Bütün saç qasqalarının içərisində çıxan balzamlar hamısı çox gözəl olur, saça yumşaqlıq və təbii ki, də belə də balzamdan istifadə edik, amma o qasqanın içərisindən çıxan, belə deyək də, balzamlar mənim xüsusilə xoşuma gəlir və ondan xüsusilə hər zaman istifadə edirəm. Bu dəfə mən iki dənə saç boyasından istifadə etdiyim üçün əlcəyim 2 ədəd idi və balzamım da 2 ədəd idi. Əslində isə mənim saçım üçün 1 ədəd balzam yetərlidir, amma hər ikisindən də istifadə etdim. Və bu da sizə isə şəkli göstərirəm ki, kim istəsə, yəni bilməyənə üçün şəkildən də belə videoya baxa-baxa şəkillərə baxa bilərlər və oradan da, yəni bu da necə yazılıb hamısı, oradan da izləyə bilərlər və İndi isə onlar hamısını belə bir boş qab götürük. Mən dəmir qab götürdüm. Siz istəsəniz, hər hansı bir karton qabda götürə bilərsiniz. Heç bir fərqi yoxdur. Bu qabı götürməkdə məqsədi bu qabda hər zaman edib yuduqdan sonra qabda heç bir ləkə qalmır və hər dəfəsində də istifadə edə bilirəm. Nəzərinizə çatdım ki, kim ki deyir ki, mən saçıma kraska qoyduğum zaman qabımda, ya paltarımda, ya da hər hansı bir əlimdə ləkə qalı deyirlərsə, onlar demək ki, həmin anda o ləkəni görən kimi yumurlar. Əgər yusanız, həmin anda o yerdə tökülən, belə deyək də, sifətinizə tökülən və yaxud da əlinizə tökülən hər hansı bir kraska varsa, onu həmin anda yusanız, inanın ki, gedir, əsla ləkə kəsi qalmır. Təbii ki, də saxlamamaq şərti ilə, əgər saxlamışsınızsa, görmüşsünüzsə, quyub və əliniz qalıb, o zaman asetondan istifadə edərək onu təmizləyə bilərsiniz. Asetonda çox gözəl təmizləyib bu arada üzdə, sonra saçın belə qıraqlarında, diblərində hansı ki qalıbsa, kraska qoyduğunuz zaman onu asetonla bir pambura batırıb təmizləyə bilərsiniz.
Və bu şəkildə qaba boşaldıq. Mən onu sizə deyim ki, saçımı yuduqda belə deyək də, iyi batmadı, hamamın yerində heç bir ləkə qalmadı, tam şəkildə tərtəmiz ağırdı hamamın yerində. Yəni, əmin ola bilərsiniz ki, saç boyaları həmin anda, yəni, yub istifadə edirsinizsə, heç bir şey olmur. Əgər ki, sizdə qalıbsa təsadüfən hamamın yerində, o zaman onu isə xulu və yaxud da acı və yaxud da komet vasitəsilə təmizləyə bilərsiniz. Amma məndə heç bir, yəni heç bir iz qalmadı, çünki həmin anda yuyub təmizlədiyim üçün heç bir şey qalmadı və tərtəmiz oldu. Və hədəfə də nəzər yetirdim ki, yəni heç bir qara qalmasın deyə. Və hərçisini bu şəkildə görürsünüz, tökürük qabımızın içərisinə. Məndə 2 qasq olduğu üçün, həvəsində 1 ədəd olduğu üçün 2 ədəd bundan var idi. Və qapağını açdıqda rahat bir şəkildə bu açılır. Amma digər olan uzun, belə deyək bu, o qapağını açdıqda içərisi açılmıyor. Bəzi qasqalarda görürsünüz, baxın, qara qapağı düşdü. Onu atırıq, bəzi qasqaların içərisində açılmadıqda ruçka vasitəsi ilə mən açdım. Siz bir dəmir vasitəsi ilə aça bilərsiniz. Çünki o hissəsi çox dərin olduğu üçün, yəni o qapaqla açmaq olmur. Məsələn, əvvəlki mən videomda öz qapağını əksinə çevirək açmışdım o şəkildə. Amma bunu öz qapağını əksinə çevirdikdə açılmadı. Ona görə də onu hər hansı bir ruçka, dəmir, evinizdə nə varsa onun vasitəsi ilə karandaş da ola bilər, nazik karandaşlardan uç hissəsini aça bilərsiniz və daha sonra isə bu şəkildə əlavə edirik. Hər ikisində mən əlavə etdim, biraz saçım uzun olduğuna görə və mən tam şəkildə belə sıxdım ki, çünki içərisində qalmasın deyə, görürsünüz, tam şəkildə sıxırsınız aşağıdan yuxarıya doğru, yəni sıxırsınız ki, tam şəkildə içərisindəkilər hamısı keçsin. Əvvəlcə bu şəkildə sıxıq, daha sonra isə görürsünüz, dip hissəsindən yavaş-yavaş əlimizlə edirik axıra qədər və tam şəkildə içərisində olan hər biri, yəni qabın içərisində tökülür. Bir paçqada 2 dənə əl üçün əlcək olur və onun açılma hissəsi, görürsünüz, qala hissə var orada. O hissədən açılır, yəni rahat bir şəkildə yerini də qoyublar ki, yəni bu hissədən belə əlinizlə eləyəndə rahat bir şəkildə açılır və içərisində 2 ədəd əlcəyi də çıxardıq. Çıxartdıqdan sonra bir əlinizə və yaxud da 2 əlcəyi hər bir əlinizə keçirdə bilərsiniz. Mən bir əlimdə istifadə etdim, digər əlcəklərim bir bütün paçqa və bir ədəd əlcək də qaldı məndə. Onu isə daha sonra nəyələrsə istifadə edəcəm. Və indi isə keçirik, saçımızın möhkəm olması üçün nə etmək lazımdır. Burada aspirin var, acetol və kislata, yəni bu apteklərdə 50 qəpik zat olur, səhv etməmsə qiymətini, bəlkə də 20 qəpikdir, xatırlamam yəni qiymətini dəqiq. Yəni elə də baxalı bir şey deyil, çox ucuz və keyfiyyətlidir. Bunu alırıq və aldıqdan sonra mən ümumiyyətlə bunun gələn videolarımda faydalarından danışacağım, nəyə faydası var, nə üçün biz bundan istifadə etməliyik. İndi hal-hazırda mən şampundan istifadə edəm. 2 paçqa olduğuna görə hər paçqa 1 ədəd olmaq şərti ilə istifadə edəcək. Bu həm saç diblərini möhkəmləndirir, həm də qasqa içərisində tökdüyünüz zaman çox gözəl effektini verir. Mən əvvəlcə bir qaşıq götürdüm, çay qaşığı, onunla əzə bilmədim, amma daha sonra isə hər hansı bir bıçağın arxası ilə əzdim. Mütləq əzməniz lazımdır ki, tökdüyünüz zaman sonra qarışdıra biləsiniz. Nəzərinizə çatdığım ki, onu çağızın içərisindən çıxartdığınız zaman əzəndə biraz çətin olur. Çalışın çağızın içərisində əzin ki, o şəkildə sizin üçün rahat olsun deyə çox gözəl effekt verir və daha sonra isə belə
əlimizə əlcəyimizi keçirdik və keçirdikdən sonra yaxşı-yaxşı qarışdıq. Bu da daraqda olmalıdır, əziz izləyicilərim. Darağı məndə yoxdur o daraqda, yəni almamışam. Amma heç mənə elə gəlir ki, ehtiyacım da olmadı. Əgər siz istəsəniz, elə bir daraqlar satırlar, 1-2 manata olar təxmini qiymət, bəlkə də 50 qəpikdir, dəqiq bilmirəm. Ondan istifadə edə bilərsiniz daraqdır. Belə daraq vasitəsilə həm saça qoyursan, həm də qarışdırırsan. Mənə ehtiyac olmadı, əlimlə etdim və saçıma qoyduğun zaman da saç sistemi hissə-hissə darayaraq başqa fərqli daraqlarla daradım. Yəni, bu saça qasqı qoyan daraq yox idi məndə olmadığına görə başqa fərqli daraqla daradım və elə hissə-hissə saçımın rəngini qoydum. Yəni özünüz öz saçınıza rəng qoya bilərsiniz. Evdə kimsə varsa təbii ki də sizə yardım edə bilər, amma mən özüm tək bir şəkildə etdim. Və indi isə saata baxırıq. Saçın kəsik qoyulması yarım saatdır, 25 dəqiqə yarım saat. Təbii ki də o kəsqalardan asılıdır. Əgər biraz kəsqanı çox qoymuşsunuzsa, məsələn mən 2 paçqadan istifadə elədim. Ona görə də mənə yarım saat yetərli oldu. Əgər o qədər saçımı bir kəsqadan istifadə etsəydim, o zaman bəlkə də biraz çox saxlayardım saçımda, belə deyək. Və daha çox kaska istifadə etdiyiniz zaman isə 25 dəqiqə yetərli olub. Çox saxlamağa ehtiyac yoxdur. Çox saxladığınız zaman baş hissənizdə çox qala bilər və hava soyuq olduğu üçün sizin başınız ağrıya bilər, soyuq-soyuq. Yəni, gəzə bilərsiniz, bilməzsiniz. Saçınıza kaska qoyduğu zaman əsla soyuq yerdə dayanmayın və gölə çıxmayın. Bu yerdə izlədiyiniz üçün sonsuz təşəkkürümü bildirirəm. Əmin olun ki, bu şəkildə etsəniz saçınız çox gözəl, parlaq və möhkəm qalacaqdır. Sonuna dək izləyən hər kəsə sonsuz təşəkkürlər.